Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Azərbaycan ordusunun Füzuli rayonunun yuxarı vəsiyyəli kəndi istiqamətində yerləşən mövqeyləri fevralın 23 saat 10.05'de Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutulub. Bu barədə Alpaza Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Prezident İlham Əliyev Putinlə mətbuat konfransında bildirdi ki, Ermənistan tərəfinin 10 noyabr bəyannaməsinin bütün erməni silahlı qüvvələrinin Azərbaycan ərazisindən çıxarılması bəndini yerinə yetirəcəyini gözləyirik. Azərbaycan prezidenti müharibədən sonra bunu Moskvada Putinlə görüşlərdə ilk dəfə açıq mətnlə səsləndirir və bu onu deməyə əsas verir ki, Moskva ilə mütəfili sənədi imzalayan Bakının Qarabağla bağlı əsas istəklərindən biri olub. Əliyev Putin görüşündə məsələ müzakirə edilib, böyük ehtimalla razılaşdırılıb. Mövcud situasiyada Putinin Bakının istəyinə uyğun razılaşmaların icrasında irəliləyiş əldə edilməsi qərarına gəlməsi ehtimalı da güclüdür. Putin Əliyevlə görüşdən bir gün öncə Paşinyanla danışmışdı və mətbuat konfransında qeyd etdi ki, dünən Ermənistanın başnaziri ilə mənim telefon danışığım olub. Azərbaycan, Ermənistan və Rusiyanın Qarabağ üzrə ali səviyyədə nail olunan bütün üç tərəfli razılaşmalarının tam həcmdə icrasının vacibliyi təsdiq edilib. Əliyevlə Putin Moskvada sənəd imzalayarkən Paşinyanın Təhlükəsizlik Şurasının iclasını keçirməsi bu kontekstdə diqqət çəkir. Mümkündür ki, 10 noyabr razılaşmasının 4-cü bəndinin icrasını yaxın dövrdə görə bilərik və bu Azərbaycanın Qarabağda suverenliyinin bərpa etməsi istiqamətində addımlardan biri ola bilər. Ukraynada ehtiyatda olan hərbiçiləri yenidən xidmətə çağırılıb. Prezident Vladimir Zelenski bununla bağlı imzaladığı müvafiq sənəddə vurğulayıb. Ukrayna Silahlı Qüvvələrinin Ali Başkomandanı kimin mənə ehtiyatda olan hərbiçilərin xüsusi müddətdə hərbi xidmətə cəlb edilməsi haqqında fərman vermişəm. Dövlət başçısı bildirib ki, hələlik ümumi səfərbərlik elan olunmayacaq. ABŞ prezidenti Joe Biden Rusiyalı həmkarı Vladimir Putinin Ukraynanın şərqindəki separatçı rejimlərə tanımasına cavab olaraq Rusiya qarşı sanksiyalar elan etdiyi vaxtda Amerikanın Avropadakı qoşunlarını Ukrayna ilə həmsərhəd bölgələrə göndərdiyi açıqlanıb. ABŞ-ın yüksək rütbəli hərbi rəsmisi NATO-nun şərq cihanına, Baltikyanı bölgədəki əməliyyat mövqelərinə 800 hərbiçi və 8 F-35 qırıcısının göndəriləcəyini bildirib. Bundan əlavə ABŞ Avropanın digər ölkələrindən Baltikyanı bölgə və Polşaya A-64 Apache hücum helikopterləri göndərəcək. Biden ABŞ-ın Ukraynaya qoşun göndərmədiyini, Avropadakı qüvvələrin Rusiyanın potensial hücumuna qarşı NATO üzvləri olan Estoniya, Litva və Latviyaya köçürüləcəyini söyləyib. Qoşunların Baltikanlı bölgəyə hərəkətinin sırf müdafiə məqsədi daşıdığını qeyd edən Biden deyib, Rusiya ilə döyüşmək niyyətimiz yoxdur. Ukraynanın iki bölgəsinin müstəqilliyini tanıyan Rusiyaya qarşı sanksiyalar dalğası start götürüb. Alpaz xəbər verir ki, Lugansk və Donbasdakı Rus ordusunun hərəkətlənməsi barədə də davamlı olaraq məlumatlar gəlməkdədir. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin Ukrayna ətrafında yaranmış böhranın diplomatik yolla çözülməsi üçün danışıqlara başlamağa hazır olduğunu bəyan edib. Bu əsnada Avstriyada Rusiyaya qarşı tətbiq etdiyi sanksiyalarını açıqlayıb. Həmin sanksiyalar əsasən bundan sonra Rusiya Təhlükəsizlik Şurasının üzvlərinin Avstraliyaya girişi qadağan edilib. Bundan başqa bir xeyli iqtisadi sanksiyalar da tətbiq olunub. Amerikanın Associated Press xəbər agentliyi və Donetsk və Luganskda hərəkətə keçən Rusiya ordusuna məxsus hərbi texnikaların fotolarını yayımlayıb. Peyk vasitəsilə çəkilmiş digər fotolarda isə Rusiyanın Ukraynaya hücum üçün hazırlıqlara başladığı diqqət çəkir. Belarusiyada təlimlərə qatılmış 30 min əsgər və 100-dən çox hərbi texnika isə Ukrayna ilə sərhəddə transfer edilib. Bundan başqa Rusiya sərhəddə səhra xəstəxanaları qurmağa da başlayıb. Hətta iddia edilir ki, 24 saat ərzində hücuma start verilə bilər. Rusiya sanksiya tətbiq edən ölkələrdən biri də Yaponiya olub. Bu ölkənin başnaziri Fumio Kishida bildirib ki, Rusiya müqaviləyə əsasən göndəriləcək mal və məhsulların satışı dayandırılıb. Onun sözlərinə görə Tokyo Rusiya ilə ticarət əlaqələrini kəsməklə yanaşı rəsmi şəxslərin ölkəyə girişinə də qadağa qoyacaq. Həmçinin Rus iş adamları və onlara yaxın
Adamların bank hesabları da dondurulacaq. Kanadanın başnaziri Justin Trudeau bildirib ki, Şərqi Avropaya daha yüzlərlə əsgər göndərməyə qərar alıblar. Bundan başqa Rusiya yeni sanksiyalarda tətbiq edəcəklər. ABŞ-ın dövlət katibi Antony Blinken sabah Rusiyanın xarici işlər nazirinin başçısı Sergey Lavrovla görüşünü ləğv edib. Blinken işğal səbəbindən görüşmək üçün heç bir səbəb qalmadı deyə bildirib. Çexiya, Almaniya və Fransada yaşayan Ukraynalılar dünən etiraz aksiyaları keçiriblər. Onlar Ukraynadan əlini çək, Putin müharibədir, Moskva evinə dön, müharibəni dayandır və Putinə yoxda şüarları qaldırıblar. Kiyevdə Rusiya səfirliyinin önündə isə minlərlə insana etiraz aksiyası keçilib. Onlar imperiyalar məhv olmalıdır şüarları yazılmış pankartlar qaldırıblar. Kremldən verilən məlumata görə isə Rusiya Ukraynadakı səfirliyini bu gecədən etibarən ölkədən çıxarmaq qərarı verib. ABŞ prezidenti Joe Biden isə bəyan edib ki, yeni sanksiyaların tətbiqinə başlayıblar. Həmin məhdudiyyətlərdən biri də Rusiyanın qərb ölkələrindən borc almasına qadağan edilməsidir. Belə ki, bundan sonra Rusiya qərb ölkələrindən pul ala bilməyəcək. Eyni zamanda ABŞ və Avropa birjalarında heç bir əməliyyat həyata keçirilməyəcək. Həmçinin Rusiyanın VIB və ordu ilə bütün bankları da sanksiyaya məruz qalıblar. Paralel olaraq Biden Rusiyanın aparıcı siyasət adamları və onların ailə üzvlərinin də qərb ölkələrinə girişinə qadağa qoyduqlarını bəyan edib. Rusiyanın Donbasdakı xalq respublikalarını tanınmasının ardınca regionda vəziyyət gərginləşməkdə davam edir. Xalq respublikalarının silahları Ukrayna ordusunun mövqelərinə qarşı ağır artilleriyadan, o cümlədən qrad sistemlərindən istifadə edir. Ukrayna Müdafiə Nazirliyi ötən gecə baş vermiş atışmalarda bir hərbiçimizin həlak olduğunu, bir neçəsinin yaralandığını açıqlayıb. Öz növbəsində separatçılar Ukrayna ordusunu Donetski və Luganski atışa tutmaqda, diversantlar göndərməkdə və partlayışlar törətməkdə ittiham edirlər. Vəziyyətin bu cür gərginləşdiyi bir vaxtda ABŞ Dövlət katibi Antony Blinken, Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla yaxın günlərdə Cenevrede keçirilməsi planlaşdırılan görüşdə imtina edib. Həmin görüşdə Rusiyanın ABŞ və NATO-ya təqdim etdiyi təhlükəsizlik təminatı sənədi ətrafında müzakirələr aparılmalı idi. Həmin tələblərdə Ukraynanın NATO-ya üzvlüyünün istisna edilməsi də yer alırdı. CNN və Reuters xəbər verir ki, dövlət katibi görüşdən imtina etdiyi barədə Rusiya tərəfinə məktub göndərib. Həmin məktubda deyilir ki, Rusiyanın Ukraynaya hərbi müdaxiləsinin başladığı bir vaxtda Lavrovla görüşün mənası yoxdur. Onun sözlərinə görə Rusiyanın hərəkətləri Avropada 2-ci dünya müharibəsindən biri ən böyük təhlükəsizlik təhdidi yaradıb. Rusiyanın məqsədi Ukraynaya müdaxilə etmək, onun xalqını nəzarət altında saxlamaq və bu ölkəni yenidən Rusiyanın tərkibinə qatmaqdır deyə Blinken bildirib. ABŞ prezidenti Joseph Biden isə ötən gün bəyan edib ki, Rusiyanın Ukraynaya o cümlədən Belarus istiqamətindən hücum etməkdə planları qüvvədə qalır. Biz hələ də inanırıq ki, Rusiya Ukraynaya qarşı nəhəng hərbi hücumun başlanğıcındadır və daha dərinə getməyə hazırlaşır. Ümid edirəm ki, mən bundan səhvə yol verirəm. Ümid edirəm ki, biz Rusiyanın Ukraynada qalan ərazilərinə, o cümlədən paytaxt Kiyevə qarşı bu təhdidini artıq gücləndirdiyi barədə səhvə yol veririk, deyə Biden deyib. ABŞ prezidentinin sözlərinə görə Rusiya Ukraynaya sərhədlərində 150 mindən çox hərbiçi cəmləşdirib. Ukrayna Təhlükəsizlik Xidməti ölkənin Xarkov vilayəti ətrafında Rusiya qoşunlarının və hərbi texnikasının cəmləşdirildiyini xəbər edib. Konkret az Ukrayna mediasına istinadən xəbər verir ki, bu barədə Ukrayna Təhlükəsizlik Xidmətinin Xarkov vilayət idarəsinin rəisi Roman Dudin məlumat yayıb. Onun sözlərinə görə Rusiya Federasiyasının güya hərbi təlimlərdən sonra ordu hissələrini Ukrayna sərhədlərindən geri çəkməsi barədə səslənən fikirləri tamamilə yalandır. Əksinə bölgədə Rusiyanın hərbi kontingentinin daha da artırıldığı müşahidə edilməkdədir. Dudinin sözlərinə görə indi Rusiyanın ən yaxşı taktiki qrupunda texnikanın cəmi 70% istismara yararlıdır, qalan 30% isə nasaz vəziyyətdədir. Bundan başqa Rusiyanın cəsədləri üçün nəzərdə tutulan 45 min ədəd sellofan paket aldığı gələn informasiyalar arasındadır. Pensiyalar azdır. Biz heç pensiya da almırıq. Hər şeydən məhrum olmuş insanlarıq. Bunu Yeni Sabah Azam Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. O, son pensiya artımlarından narazılıqlarını dəstəkləyib. 9-10 manat artımla heç nə olası deyil. Qoluna 2 milyonluq saat taxanlar o 2 milyonu versələr 20-30 manat artım olardı. Düşünmək lazımdır. Bunlar milləti elə yerə qoyublar ki, 5-3 manatla ağıllarını kəstirirlər. Niyə pensiyalar artmamalıdır? Neftin qiyməti artıb, dünya bazarlarında 100 dolları keçib. Halbuki
yılki büdcədə 50 dolar idi. Ona görə də düşünürəm ki, pensiyaları artırmaq lazımdır. Bu saat mağazalarda qiymətlər ot tutub yanır. Bunu düşünmək lazımdır. 5-10 manatla nə etmək olar? Bu artımla təqaüdçü yaşaya bilməz axı. Onsuz da millət qırılır. Bir də belə qırmasınlar. Mən bundan narazıyam. Çünki imkan var. Pensiyalar artmalıdır. Xalqın maddi rifah halının yüksəlməsi üçün neftdən gələn gəlirdən xalqa da verilməlidir. Bu xalqı da düşünmək lazımdır. 66 yaşlı partiya sədri özünün hələ pensiya almadığını bildirib. Mən özüm hələlik pensiya almıram. Düzdür, pensiya yaşıma çatmışam. Müəyyən bir müddət var. O müddətdən sonra baxacağıq.